Təcili, bu ərazilər işğaldan azad edildi. Laçının Güləbürt, Səfiyan, Türkülər kəndləri işğaldan azad edilmişdi. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır. Bunu Azərbaycan Prezidenti İlham Əliyev Twitter səhifəsində yazıb. Prezident eyni zamanda Molla Həsənli, Əsgərxanlı, Yuxarı Nüsus, Aşıq Məlihli, Niftalılar, Qərər, Çələblər, Qubadlının Qaramanlı, Xəndək, Həmzəli, Mahrızlı, Hal, Ballıqaya, Ulaşlı, Tinli, Xocahan, Boyun Əkər, Qaraqoyunlu, Çərəli, Hacılı, Hüseynbəyli, Saracıq, Zəngilanın Sobu, Qaragöz, İskəndərbəyli kəndlərinin, Bartaz qəsəbəsinin, Bartaz strateji yüksəkliyinin, Sığırt yüksəkliyini, Şurtaz yüksəkliyinin və əlavə 5 atsı strateji yüksəkliyin, Cəbrayılın Qalacı, Xocavəndin Mets Tağlar, Salakətin, Zoğalbulaq, Aragül, Tağavart, Böyük Tağavart, Zərdanışın, Şəhər, Xocalının Şuşakənd, Muxtar, Daşaltı, Füzulinin Aşağı Güzdə, Qovşatlı, Mirzə Camallı, Şəkərcik, Mərdinli, Şıxlı, Qaraməmmədli, Dövlət Yarlı kəndlərinin də işğaldan azad edildiyini yazıb.